Alo. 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 Bəli. Alo. Salam aleyküm. Aleyküm salam. Qabil sənsən? Bəli, bəli mənəm. Sənin ağzına verim, ay cır Qabil. Ə, yadındadır keçən dəfə dedin ki, yadındadır keçən dəfə dedin, Sən niyə bir də- gəlirsən camaat? bir dəqiqə də yadındadır keçən dəfə dedin ki, sənin bacının ağzına töküm ha? Yadındadırmı? Gəl, bax. Mən sana nə dedim? Mən sana nə dedim? Mən sana dedim, mənim bacım yoxdur, sənin bacın mənim bacım. Nə qədər istəsən ağzına tök. İndi bu tema ilə girdin, peysərə atdın, peysər çıxdın. İndi bu tema ilə girirsən. Ha. İlham Sevən bundan artıq olanmaz ki. Yadınızda da keçən dəfə dedi Baçinskaya. Hə, Baçinski də demir. Baçinskaya qadınlar deyir Baçinskaya. Kişilər Baçinski. Fikir Baçinskaya dedin elə. Allah sənin şalava götürüb dağıdacağam mən. Ana buna. Ha, deyirəm. Rus dilində də düzəməli. Mən görsə qrammatikanı bilmirəm, danışmıram. Ha, rus dilində Baçinskaya deyir. Baçinskaya, yəni Bakı qəhvəsi deməkdir. Bu adam deyir, Qabil Baçinskaya, sənin bacının ağzına töküm. Mən də dedim ki, baba buydu da, bu petuq idi. Mən də dedim, mənim bacım yoxdur, sənin bacın mənim bacım. Sənin bacın mənim. Nə qədər istəsən ağzına tök yenə. Və Qara Baçinskaya. Eləmi? Ha, Qara Baçinskaya. Ha, Qara Baçinskaya. Peysər çıxartdım ha bu Qara Baçinskayanı. İndi təzədən başqa tərəfdən maxod eləyir. Mən dedim, üzü qaralar, peysər çıxanlar, yox. Kişilər zəng eləsin dedim. Bir iki kəlmə kişi söhbəti eşidək. Mən demədim ki, Qara Baçinskaya bu dəfə başqa tərzdə hər yerdə paylaşırlar, peysər çıxır. Dünyada milyonlar baxır o videoya, baxıram da fırlanır. İndi də kişi bu tema ilə mənə xod eləyir. Ay Qara Baçinskaya, üzü Qara Baçinskaya. Səni doğan ananın əmcəyinin arasında eşşək versin. Səni doğan ananı eşşək çaldırsın. Ay Qara Baçinskaya. Səni doğan ananı eşşək çaldırsın. Ay Qara Baçinskaya. Alo. Oğulsan sən. Sağ ol, var ol Qara. Var ol. Sağ ol. Yaxşı oğlanlar da var, amma mən dedim ki, bir yoruluram da. Mən çox danışıram. Mənim xəbəriniz yox. Gündə mən 12 saat belə danışıram, ən aşağısı. Deyirəm, necə olur bir dənə normal adamsın, həm özümə maraqlı gəlsin, həm də bir iki kəlmə söz desin. Adam dərdindən Qara Baçinskaya bu dəfə də başqa tema ilə girişibdi Qabilə. Ha. Ay, Allah ümid etsin. Ay Qabil. Baba oğlan var, qara şaman Qabil. Ay hardasa ov eləyəcəkdisə. Qabil çox kasıb adam olubdu. Ay Qazquluda kənddə o Nurəddinin bağından, bu andan Elçin müəllimin bağından, aşağıdan qonşuların rəhmətli Əhmədin bağından, ən meyvə oğurlayanda oradan müəyyən şeylər oğurlayıb yeyəndə balaca vaxtı. Hələ balaca vaxtı orada bir ay oğurluq elədiyim yerdən ya bir ay həmlə eləyəcəyim yerə yaxınlaşmırdım ki. Yapbazlıq elədiyim qıza yaxınlaşmırdım ki. Acından qarnımın gurultusu eşidilməsin. Onu qıraqdan müşahidə edirdim. Qarnımın gurultusunu belə eşitməsin. Gicdallaq, mən sənin nəslini Qara Baçinskaya, sənin üzünə baxaram belə, gözünün içinə. Sənin ailənin, nəslinin nə qədər yubka geyinənləri var ha. Dallağını qırxıb mənə təhvil verərsən onları. Mən elə bir adamam mən. Ha, erməninin manqalda şiş pişirdi Xocavənd istiqamətində. Xocavənd, şişdə erməni pişirdi. Əskərim bir də gördüm belə gedir. Bax, hallanıb yarı beyin yatırar. O şoferə də yarı beyin yatırar. Əskər belə gedir belə. Nə kababın iyisindən gedir. Erməni tərəf kabab çəkir, iyisi bəri vurur. Dedim ala dur elə sənin komandirin ölməyib hə. Sən iyisinə feyziyab olasan. Getmişəm o manqala erməninin sərhədini getmişəm. Şişi gözləmişəm, pişibdi, pişibdi. Pişəndə şişləri yığıb gətirmişəm manqaldan hamısını. Göt verən o şişləri soxaram sənin başının ananın götünə. Mən 3 yaşından ölümlə çilyağac oynayıram. Mənə Qabil Türkoğlu deyərlər. Hər oxuyan Molla Pənah Vaqif olmur. Hər bloger də Qabil olmur. Göt oğlu göt Qara Baçinskaya. Yo. Çaldıranskaya. Alo. Alo. Bəli. Qabil salam. Aleyküm əssalam. Biz sənə qulaq asırıq. Dədəm deyim mənə bir yerdə. Hə. Hə. Dədəm də ağzına versin mən də. Bax, həmən Qara Baçinskaya. Qara Baçinskaya, arvadını da dədənlə bir yerdə qayırmırsan ki? Onu blok atım. Mən bilmirəm, mən tanımıram. Məndə elə şey yoxdur. Mən troldur götürmə, o nə bilim nədir. Mən hamının telefonu götürürəm. Bax, bunu bayaqları səhv elədim. Bloka salmadım. Gördünüz, yenə də bu zəng elədi mənə. Dəyərli həmvətənlərim, yenə də zəng elədi mənə. Deməli qoy bunu yaxşı-yaxşı bloka salım. Yenə də zəng eləməsin. Hə, bloka saldım. Şükürlər, mən saldım. Qarabakinskaya. Yox bir daşşaq əmən.